Proses neçə gündür davam edir? Səhətinizdə hər hansı bir problem yaşanıb bununla bağlı? Bizim azlıq aksiyamız 3-cü sutkada davam edir. 1-ci demək Xəlicə xanım bizdən 4-cü sutkada üzr istəyirəm. 4-cü sutkada davam edir. Xəlicə xanım bizdən bir 5-6 saat əvvəl başlayıb, ondan sonra biz hamımız demək olar ki, eyni vaxtda axşam saat təxminən 7-də başlamışıq. 4-cü sutkaya keçir. Elə bir problem yoxdur. Elə bir ciddi problem şükür Allah ki, heç kimin səhhətində yoxdur. Xəlicə xanımın qan təzyiqi biraz oynayır yerindən, amma İnanırıq ki, Xədicə xanım hamımızdan güclüdür və dözür. Tofiq bəy qan təzyiqinin düşməsinə bağlı azlıq aksiyasını dayandırdı. Yəni o səhətində ciddi bir problemlər yaşanmır mı ki, dayandırdı? Yoxsa... Bəli, bəli. O boynuna almırdı. O bizim sözümüzə, yəni bizim xahişlərimizə qulaq asmırdı. Amma nəticədə sonuncu gün onun davleniyəsi Xədicə xanım ölçəndə 95-in 85-ə idi. O qan təzyiqi ilə çox çətindir. Hətta o qan təzyiqi ilə hər bir gözlənilməz hadisə də ola bilər. Və çox sağ olsun ki, bütün xahişləri nəzərə alıb saxladı aclıq aksiyası. Ümumi olaraq beynəlxalq təşkilatlar sizin aclıq aksiyasına bağlı sizlərlə görüşürmü yoxsa? Xeyr, hələ ki, nə beynəlxalq təşkilatlardan, nə səfirliklərdən bu işdən. Bəlkə də maraqlanan olub, mən bilmirəm, bəlkə də telefonla maraqlanan. Ancaq aksiyanın birinci günündən, yanvar ayının ikisindən başlayaraq burada nə səfirliklərdən, nə beynəlxalq təşkilatlardan, nə gələn olmayıb, nə mən bilənin müraciət edən olmayıb, hətta telefonla da maraqlanan olmayıb. İndi əgər mətbuatdan xəbər tuturlarsa, o barədə mən bir söz deyə bilmərəm. Avropa Parlamenti dünən məlum qərar qəbul edərdi Azərbaycan hakimiyyətinə qarşı. Sizcə bu Azərbaycan hakimiyyətini geri addım atmağa məcbur edəcək? Etməlidir, son nəticədə etməlidir. O, hər bir aksiya bu, bilirsiniz, müəyyən vasitədir. Bu, heç biri məqsəd deyil. Aclıq aksiyası da, bundan sonra keçirilən aksiyalarda, bundan əvvəl keçirilən aksiyalarda aydın məsələdəki nəticəsiz qalmaz. Ola bilməz ki, hansısa aksiya nəticəsiz qalmasın. Məsələ bundadır ki, hələlik hakimiyyət bunu nə boynuna almaq istəmir, hələlik bəlkə də heç bunu qanmır. Ona görə ki, hələ də həbslər davam edir, məlumatımız var. 19-una nəzərdə tutulmuş miting qabağı, yenə də həbslər, yenə də aktiv cəbhəçilərin başqa təşkilat üzvlərinin izlənməsi, həbs olunması, nəinki Bakıda, rayonlarda da, Saatlıda həbslər var, Şirvanda həbslər var, Salyanda bu vəhşilik yenə davam edir siyasi aktivistlərə qarşı. Yəni, hakimiyyət hələ ki öz amplasındadır, hələ ki geri çəkilmə fikri yoxdur. Amma istəsə də, istəməsə də bu təzyiq olmalı, təsir olmalıdır və hakimiyyət heç olmasa, heç olmasa. İndi bizim aclıq eləməyə daxil tələbimiz bu dəqiqə konkret o deyil ki, siyasi məhbuslar hamısı azad olunsun və yaxud ölkədə demokratik proseslər başlasın. Konkret olaraq biz başlamışıq, cəza çəkmə müddətini çəkib qutaran məhbusların və o cümlədən də Mehman Hüseynovun yenidən hansısa bir yeni cinayət işi açılmasına, çünki bu artıq tendensiya ala alır. Məmməd İbrahimdə belə, Mehmanda belə, Tilman Şirəliyevdə belə, bundan başqaları da var. Bu axı yaxşı, biz indi ümid edirik ki, heç olmasa bağlarımızı cəza müddəti qutarandan sonra azad edəcəklər. İstəmirik onların nə tez çıxmasın, nə başqasın, bilirik ki, bu mümkündür. Bəs indi nəyə ümid edək, onda nəyə yaşayırıq? Ona görə bu mübarizəmizi axıracan aparacaq və hakimiyyət də o, bizdə bir söz var, deyir, boynu yumşalacaq, axır ki, buna gedəcək. Elə həbslərdən söz düşmüşkən, iki gün bundan öncə Malik Abbasəliyev, Xalq Cəbhəsinin üzvü yoxa çıxıbdı. Onun harada, hansı şəraitdə saxlanmasından bağlı xəbər yox. Sizdə belə bir informasiya varmı ki, onu harada saxlayırlar? İnformasiyanın olmamağı da elə özürlə bir informasiyadır. Yəni, bir təxminən bir 10-15 dəqiqə bundan qabağa kimi hələ ki onun yeri bilinmirdi. Onun harada saxlandığı da bilinmir. O 48 saat, onun saxlanmasından 48 saat, dünən saat təxminən axşam saat 19-da tamam oldu. Bugün artıq 60 saada çatır təxminən. Ondan heç bir xəbər yoxdur. Ailəsi də narahatdır, 102-yə də zəng ediblər, Daxili İşlər Nazirliyi Mətbuat Xidməti ilə də əlaqə saxlanılıb. Media nümayəndələrimizdən də xahiş edirəm ki, onlar da əlaqə saxlayıblar. Hüquq müdafiəçiləri də, vəkil də yeri tapılmır. Haradadır bilinmir. O uğurlanıb. Həmkəşi kimi bu neçə dəfədir bu təkrar olunur. Azərbaycan hakimiyyətinin paqonunu quldurları tərəfindən uğurlanma halıdır. Bax belə. Ümumiyyətlə miting qərarından sonra Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir neçə üzvü artıq sutkalığa salınıb və həbs olunub.
Bu sizcə belə deyək, mitinqə gələn insanların gözünü qorxutmağa hesablanırmı? Aydın məsələdir, aydın məsələdir. Bizim bütün aksiyalarımız eyni xidmətə, eyni məqsədə xidmət etdiyi kimi, hakimiyyətin də addımları, o da bizi kimi eyni məqsədə xidmət edir. Yəni, bizim məqsədimiz son nəticədə cəmiyyətin demokratikləşməsinə, hansısa bir, heç olmasa bir mərhələ-mərhələ hüquqi dövlətə keçidə xidmət edirsə, onların da addımları gözü qorxutmağa, bu işdə fəallıq göstərənləri qorxudub geri çəkdirməyə, neytrallaşdırmağa və görəndə ki, onları qorxutmaq mümkündür, onları nə həbslər, nə repressiyalar, nə işgəncələr onları qorxutmur. Onda başlayırlar onları tutmaqla, onlara qarşı işgəncələr verməklə, qalanlarında bütün o qədər də aktiv olmayan hissədə qorxu yaratmağa. Yəqin bilirsiniz, qəribə bir iş oldu bu yaxında. Babək Həsənov öz məhkəməsində ona verilən işgəncələr haqqında danışdı. Yaxşı, həmişə bunu çalışırdılar gizlətməyə, həmişə bunu biz açırdıq, ağardırdıq, həmişə biz bunu ictimailəşdirirdik. İndi hakimiyyət mediasında da güya onun yalan olmağını sübut eləmək üçün bu haqda yazılar gəlir. Amma burada məqsəd başqadır. Həmən o işgəncələrin özün reklam eləmək ki, bax, sözün də başınıza gələ bilər ha bu. Sözü də elə barbaqlar uza elektrik cəryanı bağlayıb sizə cəryan verə bilərik. 5 dəfə, 3 dəqiqə olmaqdan, əsə 3-4 dəqiqə olmaqdan. Sözün də Qarabağ qazisi oğlu ola, Qarabağ 2-ci dərəcəli əlil oğlu ola. Beliüzdə qəlpə gəzdirə-gəzdirə sözü beliüzün üstündə çıxıb tullana bilərik. Yəni, öz bu vəhşiliyi sözü ilə deyə bilərik. Hakimiyyətin məqsədi aydın məsələdir. Cəmiyyətin gözün qorxutmaqdır. Bu da artıq hər bir diktaturada, hər bir avtoritar rejimdə onun sonun olduğunu göstərir. Əgər qorxudursansa, deməli qorxursan. Bu adi məntiqdir.